nefrete çevrildi bakışlarınız. Kanlı seçilerden akışlarınız. Aziz Kobustanlılar, bugün tarihimizin en güzel bir günü. Azerbaycan tarihinde Zafer Bayramı uzun illerin arzusu. 30 yıl düşman torpağında olan torpaklarımız düşmandan azad olundu. Zafer Prezidentimiz, galip halk ve Azerbaycan ordusunun hesabına büyük bir galebe kazandı dünya Azerbaycanlıları. Bu yalnız bizim yok, Azerbaycan halkının yok, dünya Azerbaycanlılarının galebesidir. Bu galebede hususi olarak müstakilliğin ilk yıllarından emin halliyle bağlı çok ciddi tedbirler görüp ve Azerbaycan devletinin inkişaf stratejisini, onun daxili ve xarici siyasetini düzgün qurup, onun layıklı davamçısı İlham Əliyev cənablarının apardığı uğurlu daxili ve xarici siyaset nəticəsində Azerbaycan xalqı bu qələbəni çaldı. Eşk olsun Azerbaycan xalqına. Allah korusun Azerbaycan xalqına. Tabiidir ki, Cənab Prezidentin gözəl bir deyimi var. Bir əlində silah, bir əlində bayraq. Azərbaycan əskəri o mənfur düşməni məhv elədi. Və bu qələbəni yaşatdı xalqımıza, millətimizə. Mən bütün şəhidlərimizə rəhmət diləyirəm. Bütün şehit valideynlerin karşısında baş eğirim. Ve aynı zamanda gazilerimize şefkat diliyorum, can sağlığı arzuluyorum. Askerlerimize uzun ömür, ordumuza can sağlığı uzun ömür arzuluyorum. Allah ordumuzu korusun. Ve bugün sevindirici haldı ki, halkımız, bütün Azerbaycanlılar bu meseleye çok lazımı seviyede değer ve dikkat verir. Bu değer ve dikkatin bariz nümunesi bugün burada dayandığımız Vatan Muharibesi kahramanı İlyas kardeşimizin Allah rahmet eylesin. Onun hatırasına hesr olunmuş bu bulağın açılışına yığılmağımızdır. Hakikaten çok güzel hazırlanıp ilk önce ben burada eziyeti olan bu bulağın dikilmesinde, hazırlanmasında İnşaatçılara, iş adamına, elə hamımızın adından öz minnətdarlığımızı bildirirəm. Bu bir tarixdir. Bu qalacaq həmişə. Hamı gəlib bunu xatırlayıb gedəcək. Və bu cür xatirələrin saxlanması, qurulması, yaradılması, bəxş eləməsi o şəhid valideynin ürəyinə də nə eləyir? Bir təmkinlik, bir təskinlik verir. Arif kişi, başın ucu olsun. Budur milli qəhrəmana diqqət. Her yerde özünüz görürsünüz ki biz fark koymadan şehitlerimize, gazi ellerimize,
hamısına hususi dikkat getiririz. Bu bize verilen karşılıktı. Bizim Ali Başkomandanın, Vista Prezidentimizin yerlere verilen karşılığına uygun olarak bu meseleler ardıcıl şekilde, çok ciddi şekilde nezarette saklanmakla özelliğini tapır. Allah İlyar kardeşimizin şahsında bütün şehitlerimize rahmet eylesin. Şehitlerimizin mekanı cennettir, yerleri cennet olsun. Ve bugün tabii ki ben bir münasebeti de bildirmeye özüme borç bilirim. Elə bu inkişafın neticesidir ki, bugün sahibkar hem burada bu güzel bir ticaret müessesini yaradıb ve aynı zamanda bu bulağı tikib. Bu adam bura Allah pis nəfsindən gözden sağlattı. Yarım milyon sermaye koyu. Onu da inkişafda olan Azerbaycan'ın bugün insanlarımızın rifahının yaxşı olunması ve aynı zamanda elə Qobustanda ticaretin yaxşı inkişaf eləməsi hesabına sahibkar da bunları yaradabilir. Bu bir öğrenek olacak, o biri sahibkarlar da genişlendirecek, dikecek, kuracak, böyle yaxşı işler görecek. Sahibkarlık mühiti için çok güzel, mühit açık, şərait yaratılıb, heç bir problem, heç bir engel, heç bir maniye yoktur. Bu olan her bir şey ölkə rəhbərinin yerlere yarattığı şəraitin nəticəsidir. Allah onun da əziyyətini itirməsin, xeyirli olsun, xalqımız, milletimiz için değerli bir iş görür. Bütün bunların fonunda mən sizin hamımızın adından birinci bütün şəhidlərimizə rəhmət diliyirəm. Qazilərimizə can sağlığı, ordumuza Allah korusun. Ve bu zəfər günü, zəfər bayramı münasibətilə bütün Qobustanlıları ve eyni zamanda en çok əziyyəti olan Cənab Prezidenti hamımızın adından təbrik edirik. Can sağlığı, uzun ömür, xoşbəxtlik arzulayırıq. Hörmətli toplantı iştirakçıları. Əvvəllə mən sahib qardaşımıza Kəhrəmanın atası olaraq, Kəhrəmanın ailəsi adından, yaxınları adından, rayon ictimaiyyəti adından, rayon rəhbərliyi adından ona çox sağ ol deyirəm, təşəkkür edirəm ki, bu günləri bizim Kəhrəmanımızın xatirəsini əbədiləşdirməkdən ötürü gözəl belə bir bulaq inşa edir. Allah Teala sənin ölənlərinə rəhmət eləsin. Allah rəhmət eləsin. Qazancın bol olsun. Çox sağ ol, var ol. Bütün ailəmizin adından, yaxınlarımızın adından sənə də təşəkkürümüzü bildiririk sağ ol. Çox sağ ol, var ol. Sonra da sizi bütün toplantı iştirakçıları bu zəfər günü münasibətilə hər birinizi təbrik edirəm. Bizə bu zəfəri yaşadan qəhrəman oğullarımıza Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Qazilərimizə Allah Teala can sağlığı versin və dövlətimizi möhkəm eləsin. Amin. Prezidentimizi qorusun və yaşasın bütün Azərbaycan dövləti. Başda bizim Ali Başkomandan, Müzəffər Ali Başkomandan Cənab İlham Əliyev olmaq şərtilə. Yaşasın Azərbaycan. Sağ ol, sağ ol. Dövlətimiz, dövlətimiz, sağ ol. Və indi bu başlanğıcdır. Biz indi Allahın köməkliyi ilə çox qardaşlar minək kimi rayon ərazisində bu ağac əkmə kampaniyasına başlayırıq. Hər bir adam bir ağac əksin ki, ondan yadigar qalsın. Və ondan sonra saat 2 tamamda Bayraq meydanında Zəfər bayramının tətdələni davamı orada olacaq. Hamınızı bayram konsertinə dəvət edirəm. Diqqətinizə görə sağ olun. Bir daha Zəfər bayramımız mübarək olsun. Getdim vətən uğrunda danınla,
Seçtim vətən uğrunda danınla, oldum vətənimsin Səid Eyla. Allah sən seçdi bu məqamsın, ey qəhrəman eylar, idir eylar. Qəlbündə niyyətdə buyurdu, hər bir şey etdi görüm Allah. Bizlər sənə yad saxladı anda, ölməzdi səhirlər deyir Allah. Son güllə də axdın son ömürlə, son dağda qanın axdı burustu. Həm son sözün Allah əkbər, Allah dövdün Allah'a qobustun. Keçdi zidanından yazayaq bir, hey torpağımın qəhrəman oğlu. İstin qara torpaqlara desdi, uğundan adəmlətə doldu. Son dəfə bir daha yazmaya sənlə, son mənzirədən dəldə oturdu. Dövmüzlə nahan yazsa bərabər, fəissi qurur sütətirdi. Qatil, qatil gülləsinə qurban gedərkən, gözünü sabaha dişdi şəhidlər. Üç rəngli bayrağın öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Şəhidlər ölməz, vətən bölünməz. Qəlblərdə yer aldınız siz, silinməz yastasdan atır. Yəni sizləri heç zaman unutmaq bir, vətənin namusu, qeyrətin. Tarixdə az olub belə isə lə, qoymazdı bir kesinlə, döyüş voldasını qoymadı. Sağ sən qazan zənnət eylə, dövnə dör səni buraxmıyırsa. Önündə diz kötü bir mənə alsa, aprer döyüş sənin yazına salsa. Tox dörüb qırğını dəsət eylə. Allahım, sən özün vermişsən bizə səbir. Geç yat et hamının gecəyi qəbir. Amma səli ağzı zilbəl qolmur əsənin qismət eylə. Allah şəhidlərimizə qəni-qəni rəhmət edəsin. O cümlədən qardaşım Əliyəm. Bütün qazilərimizə Allah can sağlığı versin. Allah ölkə rəhbərimizin canını sağ eləsin. Adil müəllimə öz dərin təşəkkürümü bildirəm. Bu şəraiti bizə yaratdığı üçün. Sağ olsun. Allah görün mənə minnətdar. Allah xoş olsun. Allah rəhmət eləsin bütün qazilərimizə, bütün o şəhidlərimizə Allah rəhmət eləsin. Can sağlığı versin. Qəhrəmanımıza borcumuzdur. Hamımızın borcumuzdur. Sizə öz minnətdarıq. Hamımızın borcumuzdur. Çox sağ olun. Bütün əməyi olan hamısına öz təşəkkürlərimizi. Baş sağ olun. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Allah rəhmət eləsin. Samir, sen de Cebrail Şahlar çeksin. Sen Cebrail Şahlar çeksin. Sen çeksin. Salam oldunuz, azadlık odunda yanan oldunuz. Keçi büreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehir? Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, keçi büreklerde kalan oldunuz, unutmak olar mı sizi şehirler, unutmak olar mı sizi şehirler. Köksünüzü namert güllesi dondu dininize vətən nəğməsi dindi yanaları ahuna ləsi axar gözlərini yaşı şəhidlər
millete salan oldunuz. Azadlık.